Binəqədi qəsəbəsində hərbi komissarlığın yaxınlığında bir dənə qəşəng iki otaqlı həyət evimizin təqdimatına gəlmişik. Evimiz Qurqabı qoşadaşlı bir maşınlıq da qəşəng həyəti var. Dörd daş kürsünün üzərindədir. Qaz, su, işıq, bütün sayğacları hamısı var. Kombi xəttinə qədər atılıb, sistemi kombi xəttidir. Çox keyfiyyətli remont olunub. Həyətinə rahatçılıqla iki dənə maşın gedir. Rahatlıqla iki maşın sığışdırma olar. Möhtəşəm. Evin görüntüsü belədir, evin getməyi. Super. Qaz, su, işıq, bütün sayğacları var, kanalizasiya yerləşir mərkəzidir. Bax belə bir mətbəx studiyo var. Mətbəx mebeli bura quraşdırılacaq. Bəh, bəh, bəh. Bax belə bir sanuzelimiz var. Bütün aksesuarları tam quraşdırılıb veriləcək. Bir dənə belə bir yataq otağımız var. Möhtəşəm. Bir Bəh. dənə də belə bir geniş qonaq otağımız var. Pəncərəsi də öz həyət hissəsinə baxır. Kombi xətləri hamısı atılıb. Evimiz dediyim kimi Binəqədi qəsəbəsində hərbi komissarlığın yaxınlığında yerləşir. Evimizin qiyməti ilə bağlı məlumat üçün əlaqə nömrələrimizə zəng vura bilərsiniz. Sağ olun, salamat qalın. Təşəkkürlər.